Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Aa, yeni dostlarla tanış ol, hoppanan, tullanan hörümsəklərlə dost olma, öldür onları, yaxşı. Heç xoşuma gəlmir, ha. Tullanan hoppanan hörümsək adı. Heç xoşuma gəlmir. Heç xoşuma gəlmir. Hop, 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 nə qəşəng şeydi bu, görürsüz? Təzə şeydi, təzə açmışam bunu. Buna bax, buna bax, görmüşsünüz. Amma mən görürəm, uğraş. De git. Nə qəşəng partlayır, ha, pırt, pırt. Ləzzət elədilər. İki dənəsi də buradadır. İki dənəsi də şkafın içindədir. Ha, gördünüz, getdi ikisi də. Ye boy. Pizza qabın içində. O da sən tullanan hörümçəyin. Hara tullandı o? Həbtənə üçün gəlir. Demək qırmızılar tullanırmış. Bak hörümçələr burada. Abi nə qəşəng şeydir. Tam nə tapşırıqlarda nə var idi? Dayan görüm. Tapşırıqları keçdisə bizə qəşəng şeylər verər axı. Vabşim deyir qavları yu, qır qavları, 20 dənə qav qır, of əsr mənim üsulum. Hə, başlıca qırarıq qavları, hə qavları qırım. Xaladinikdəki əşyaları boşaldım. Hala öl elə. Hala qalx da ayağa. Of nə qış öldürdün ha. Şo, qavlar yuyuldu. Uy bülə, uy bülə nə pisdə o. Ağlar tap, yemək tapıb yiyəndə böyüyür, doğur, tökür. Mal ləzzət eləmir o. Nəinki ləzzət eləmək, heç xeyr eləmir. Kimsə yemək istəmir. Öl elə. Başqa? Başqa? Görürəm axı burada varsız. O bir otaqda xeyli varsız. Burada varsız. Ana. Uğraş. Məssalam. Bak, bir tane tapşırıqlara baxaq. Mən görürəm orada çoxlu hörümçək toplanıb bir yerdə. Bir de buralarda ardasa var. Daha yoxdur. Hə, bir de burada var ardasa. Hörümçək, o gözə görünməyən hörümçəklərdir. Bu yaxşı şey deyil, bunu partlatmayayım. Daha missiyalarda nə var gözə görüm. Bunlar deyir barelləri təmizlə deyir. Yaxşı. Barelləri təmizləməklə yaxşı yolu budur. Bir də bu. Of, kombo. Kombo, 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 kombo. Orada bir dənə qalıb. O yanacaq yoxsa biz özümüz yandıraq onu. Tullanan taydı özdə. Yox, hə, öldü. Yanır hamısı. Öl elə. Demək 3 dənə hörümçək qalıb. Yaxşı. Yaxşı. Öl elə. Başqa. Mənim fəsə day hörümçəklərdən qram qorxum yoxdur. Taş da çox da şey eləmin. Bak biri bu otaqdadır. Biri də otaqdan qaçıb. Ayna qəşək. Deyəsən çoxalanlardandır. Ha. Yox, hop bana nə imiş. Şo? Yox, bir dənə sən. A bilə. Qorxdum ha.
Of, molotov. Nə? Partiyan hörümçəklər? Of, of, yaxşı olmayacaq axırı. Tak, burada tapşırıq verib, deyir bunları şeylə, produktları vur. Elektrik problemlerini düzelt, deyir. Düzeltdik. Uf, uf, uf. Uf. Əla. Çox göz... Tak. Burada hörümçək gördüm. Hara geçsin belə uğraş. Hara geçsin belə uğraş. Tak, başa düşmədim. Burada partiyan örümçəyi var. Bilsiz hardan bildiyim. Örümçək yanmır. Yanmırsa deməli partiyandır. Yaxşı, qoy yansın, qutarsan onu soruya saxlayaraq. Zır paket kimi partladı ya. Yox da ətrafda örümçək. Var. Ayda uşaq vaxtı zırh paket partladırdıq belə dəmir qabların içində. Bak kopya onun səsini verdi bu. Nə mənasız tapşırıqlardır. Apar zibilləri zibil qabına doldur. Ya mən bura hörümçək öldürməyə gəlmişəm, bunlar mənə zibil daşıdırır. Xeyr ola. Hədiyə. Tuvaletdə bizə kimsə hədiyə qoyub. Bir dənə zibil paketi qalıb. Onu da ataq missiyalarımızı axıra kimi yerinə yer... Oh! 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 O çox qəşəy şeydir. Prosta yaman... Axırı nətər olacaq bunu görüm. Oy bilə. Gəl bilməyəcəydim da. Onu yandırandan sonra gəl. Benzin kolonkaları heç yanmır axı. Gəl bilmirdim da indi. Mən nağardım. Mən nağardım. Magazinin yarısı yoxdur. Görürsünüz, qarşımızda nəsə 8 ayaqlı pox var. Onu belə eləyək. Oy bilə, burada təzə prik oldu. Necə tor atmağı da öyrəşdiniz, öyrəndiniz. Bunu da yandıraq. Nəm, prosta yandırın. Uçdum. Ha. Aha. Aha. Nə qəşək. Nə qəşək. Siz bir bilsəz bizimlə kəşf elədik. Siz bir bilsəz bizim bu yeni silahımız nədir? Ot biçirik, heç bir şey. Örümçəklərin arasında uğraşdıq yaman artıb, ha. Fikir verin. Oh, oy bilə, tüylərim irpə getdi. Daha ikinci dəfə yox da. Bilə. Öl da amıq, öl. Burada nəsə tapmaca var bu bağda. Bu tapmacanı həll eləməliyik. Razıyam, həll eləyək. Problem deyil də. Birinci bu hörümçərlərin başına oynaçaq.
Pas salam. Hansı daşdı? Bu daş. Düz tapdım. Burada hansı daşdı? Bu daşdı. Düz tapdım. Biz siz necə eləyək? Ha belə. Gördünüz o nətər çəkildim. Ha, oh. Deməli fikir verirsiniz bu əlimdəki çiçək. Bu əlimdəki çiçəklərdən yığıb hamısını bura aparmalıyıq sən demə. Bunu təsadüfən kəşf elədik. Daha doğrusu kəşf elədim. Bu bir, mən də birini yandırmışam ya vəbşə. Bu iki, bu da üç. Bundan sonra nə olur bilmirəm. Tak. Yaxşı. Belə başa düşürəm, onları daşımaq lazım idisə, deməli o başqa şeylər də daşımaq lazımdır. Başqa şey dediyim, burada pələngə oxşar bir şey vardı, onu da aparmaq lazım deyəkin. Balaca itə oxşar bir şeydi. Oh. Ay bilə, haradan çıxdı bu xiyar? Oğraşa bax. Cındır bilə. Baba tabla burada. Bunu hara qoymaq lazımdır? Ən küçüyü budur. İtlərin. Bura yox, bura yox da, bura yox, bura yox. Bura. Tak, o birisi hara getdi? O birisini hara atdım. Dünyanın o bir başına. Bu heç. Getdik. Biraz tez gedək deyə atdım onları. Bir dənəsi qalır o itin. Öl elə. Uğraş. Daha bu şey hörümçək oyunu olmadı ki. Bu tapmaca həll eləmə oyunu oldu. Ala bu pişiklər imiş. Ey itlər delmiş. Pişiklər imiş bu. Sən demə. Tapşırıqlardan nə eləmək lazımdır? Davay aç görəm nə verirsən aç. Nə qədər mörümçək var ya da içərdə falan da var. Oh. Uy bula. Sürüken Naruto. Datte bayo. Bayca maraqlıdır. Allah xiyar bir yerdə dursana mı? Oğraşa bağı. Bula! Oy bula. Gözümə girmişdi az qala. Oğraşa bağı. Reski pavarat. Xiyara bax ya. Reski pavarot eləmə. Cındır gedir birdən fikrini dəyişir. Ya mən çolağam, ya bir dənə hörümçək məndən ağıllıdır. Uf, öpürəm. Allah canını sağ eləsin. Ay, mən bugün birinci sürükenlə öldürəcəm, bir də heç ax sürükeni əlmə almayacağım. Of. Oğraşa bax. Ay bile bağışla. Ay bile. Hə yaxşı görmədin. Oho. 2 dənə. Всё, bütün missiyaları elədim burada. Ha, davay çıx, getdik, qaçdıq, 50 əxli qaçdıq, bir də bura gəlmirik. Sürükəyəndə bir də əlimi almıram heç vaxt. Şəbəy bəsdir.